niyə birlikdə görünmürsünüz sualına Culaydan belə məsləhətdir cavabı gəlib. Bu barədə Culay onda görüşək proqramında danışıb. Sözü gedən video görüntünü sizlərə təqdim edirik. Videonu bəyənib kanalımıza abunə olmağı unutmayın. Sizi bəs niyə bir yerdə çox görmürük biz? Yani mesela şimdi hansısa bir məclisə bir gedəsiz, hansısa bir məsəl bizim efirimizə gəlməyə söz veriblər əslində. Bir yerdə, bir məclisdə, bir məsəl üçün Turalın həm də çalışdığı müğənniyyəni Sevdə Yəhəyəvə həyat yoldaşında maşallah dünyanı gəzir, paylaşımlar eləyir. İzzətdən ay başıma dönüm. Bir söz deyim sənə, mənim sənətim var. Görsən bir yaxı sən söylədin ki, plan, sənətdir, yaxşı. Ağırçım, mən istəmirəm, başa düşürsünüz necədir. Yəni, onun da özünün işi var, sənəti. Biz bir yerdə gedib oturunur bir yerdə, ancaq bizdən danışırlar. Nağardınız, nəyə gidiniz, nəyə işdiniz. Mən sənətim var, mənim sənətimdən sual, belə də yaxşıdır. Amma məşhursunuz da ikinizdə, normal deyil bunlar soruşulması, maraqlanılması, maraq olması. Normaldır, görsən sən sual versən, mən də sənə cavab verirəm. Amma bu iki gündə belə məsləhətdir.